Salam dostlar, hər vaxtınız xeyir. Necəsiz? Deməli, bu günləri ayın 17-sidir. Səhər saat artıq 10-a işləyib 20 dəqiqə. Saat 8-dən çıxmışam. Əcəmidən başladım. Hal-hazırda 2 sifariş aparmışam. O da qıraqdan yaxınlaşıblar. Yəni şirkətlərdən deyil. Belə deyim də, birini Əcəmidən gətirdim Nərmanova, International Medical Center var 2 Nərmanovda, ora gətirdim 5 manat, daha sonra orada dayanmışdım, oradan Qara Qarayevə gəldim, burada Lallar Məktəb var, ora gətdim, heç qiymət demədim, müştəri özü çıxartdı 7 manat verdi, sağ olsun, mənim harcısa bir 5 manat almaq fikrim var idi, yəni qiymətə 7 manat verdi, təşəkkür edirəm. Belə baxanda dostlar, ümumiyyətlə şirkətlər həqiqətən də qiymətləri öldürüblər, bunu hamı bilir. Bugünkü gün çox insanlar da buna etiraz edir, mübarizə aparır qiymətləri qaldırmaq məqsədi ilə. Mən də maksimum dərəcədə əlimdən çalışdığı qədər edirəm ki, yəni qiymətlər qalxsın. Bugünkü gün hansısa bir şirkətdə işləmək sərf eləmir desək, biraz belə deyim də, şey çıxar da, yaxşı çıxmaz. Əgər sərf eləmirsən, nə işləyirsən deyilə bir sual verirlər. Yəni qəpik quruş qalır da, belə deyim də, sonuna qəpik quruş qalıb. Bu illər boyu getdikcə pisləşir. Yəni bu vəziyyət getdikcə pisləşir dostlar. Yəni belə baxanda müştəri taksi qıraqdan yaxınlaşanda səndən qiymət istəyəndə tutalım ki, falan yerə gedirəm, deyirsən 5 manat, 6 manat, müştəri buna razılaşır. Əgər müştəri buna razılaşırsa, demək ki, qiymətləri qaldırmaq olar. Qiymətləri qaldırmaq çarə deyil. Qiymətləri qaldırmaq bugünkü gündə bu sistemdə düzgün deyil. Nə mənada düzgün deyil? Gələk qiymətlər qaldırılsın, şirkətlər də ki, faizləri endirsin. Yəni, belə deyim də, tutam ki, 3 manatlıq yolu indi qaldırdı, 5 manat elədi şirkət, amma faizi 20%, o yenə də sərf eləmir. Çünki faiz çox olur, məbləğ çox çıxır. Şirkətlər faizləri endirməlidir və qiymətləri qaldırmalıdır. Hal-hazırda Levi müştəri yenə gözləyirəm. Yəqin ki, çıxar buralarda. İndi atmışam sistemdə, zakat çıxsa biraz şəhərin o ortalarına doğru gedəcəm. İndi hal-hazırda elə Qara-Qarayevdəyəm. Sadəcə, dedim, məlumat kimi sizlərlə paylaşım bunu. Düşünürəm ki, şirkətlər gec-tez bunu nəzərə alacaq və göstərilən, qanunla göstərilən qaydada işləniləcək. Qanunla göstərilən qaydada qiymətləri tətbiq edəcək və əsas da odur ki, faizləri endirəcək. Bugünkü gün amma hal-hazırda bərbad bir vəziyyətdədir. İndi gözləyək, görək başqa bir müştərimiz çıxırmı? İnşallah çıxar başqa bir müştəri, gedərik. Və yaxud da buradan bir sifariş götürüm, gedim şəhərə doğru. Oradan davam edeyim. Hələ ki, davam. Bir saat içində 12 manat işlədim. Heç bir şirkətə faiz vermədim. Levi müştəri idi. Və belə. İşə davam, dostlar. Deməli, dostlar, maksimum açmışam. Maksimum açmışam. Bir dənə sifarişə fikir verin. Buradan da gün düşür. Demək, 2.9 qəpikdir. 7.1 kilometr. Bu nə idi verdi mənə? Məmmədəmin növ... Məktəb... Nəsə? İmtinə edeyim buna. Nəsə, getdi. Buradan da aftəni söndürüm. İki verin, görün nə qədər sifariş var. Şəhər ətraflı, nə lümünə. Bütün sifarişlər nə qədər görün. Bütün sifarişlər 745 dənə sifariş var. Götürən yoxdur sifariş maksimum, çünki bərbat bir vəziyyətdə qiymətlərdir. Bax, bunu demək istəyirdim sizə. Ağciyər xəstəxanası institutu, indi hal-hazırda mən durmuşam buradayım, Ağciyər xəstəxanasının yanındayım. 8-ci kilometr bazarı, abratını geri təzən Ağciyər xəstəxanası. İnanırsan, yollar da
bərbat günündə 7.1 kilometr yazır. Ən azından bu sifarişi yerinə yetirməyə bəlkə də bir 45 dəqiqə vaxtın gedəcək. Çünki mən gələndə demək Qaraqara evərəsində bir sıxlıq yarandı. Yolları bağladılar. Görünür ki, prezident keçəcək və yaxud da dövlət əhəmiyyətli bir kortej keçəcək. Ona görə yolu bağladılar. Yəni, bu zəkazı götürdün, 8-ci kilometr bazarına getdin, gəldin. Bu Qaraqara yolu indi hal-hazırda sıxlıqdır. Qaldın orada. Bu, ən azından bir 45 dəqiqə gedəcək. 45 dəqiqə 2 manat 9 qəpik. Başqa nə sifarişləri var, baxaq görək. Yəni, ümumi sifarişləri də 740 dənədir. Mənə yaxın olan bu dəqiqə 57 sifariş var. Bu qədər sifariş var, götürən də yoxdur. Elə yaxşı edirlər, götürmürlər. Maksimum ümumiyyətlə vəfusun bərbatdır. Bu da 91-11 stansiyar razıdır. 14 kilometrə 91-11-də 14 kilometr 14-15 kilometrə 7.70 qəpik verir. Görək bundan faiz nə qədər çıxacaq? 1.54 faiz çıxır, 6.16 qalır. Belə baxanda normal fason bir şeydir. Amma mən belə yüksək sifarişləri götürməyim. 1 manat 54 qəpik çünki balansdan çıxmağı o da böyük bir puldur. Yəni 1 manat 54 qəpiklə belə deyək də yaxın məsafələrə ən azından 3 manatlıq zakaz apararaq 20-25 qəpik çıxmağı daha sərfəlidir. O 1 manat 45 qəpiyi də belə deyək də 25 qəpiyə böləndə indi bir dəqiqə o şərait yoxdur bölənmirəm. Yəni ən azından özünüz bölsəniz görəsiz ki 1 manat 45 qəpiyi 25 qəpiyə bölsəniz 3 manatdan neçə dənə zakaz edir. Yəni bu zakazı aparmaqdansa 3 dənə 4 dənə 3 manatlıq zakaz aparmaq daha sərfəlidir. Mən elə fikirləşirəm. Yəni mənim də iş qaydam elədir. Böyük ümumiyyətlə uzun sifarişlərə getmirəm. Hal-hazırda 91-11-dən bir dənə sifariş çıxdı. Gəlib çıxdım bu Əhmədliyə. Heç bu tərəflərə gəlmirdim. Gəlib çıxmışam Əhmədli ərazisindəyəm. Buradan bir sifariş çıxsa da şəhər tərəfə qayıtsaydım yaxşı olardı. Düşürdüm müştəri burada. Fitness kluba gəlmişdi, işinə əlaqəli. Nəsə danışır. Dedim, əgər getməyə taksi lazım olsa gözləyə bilərəm. Dedi, bilmirəm əlimdə vaxt çıxacam. Onun görə dayanmışam. Çıxar, buradan geri qaytararam. O vaxta qədər sifariş çıxmaz da ki, heç sən gözləyək. Hava dəhşət istidir, 31 dərəcə, saat 11-dir. Amma onu deyim ki, saat 9-10-da da elə 30 dərəcə idi. Mən baxanda indi 31 dərəcə, bugün dəhşət istidir olacaq. Maşın da kojadır, vafşim adam pişir, tərriyir. Amma koja üstünlük verirəm, ona görə də məcburam, dözəcəm. Hələ ki, belə dostlar, saat 11-ə işləyib, 15 manat işləmişəm, bir dənə indi sifarişi şirkətdən götürdüm. 12 manata qədər sifarişi özüm levi olaraq müştərilər düşmüşdü, onunla işləmişəm. Heç nə burada gözləyək, görək nə vaxt sifariş çıxır, nə vaxt tərpənirik. Yəni belə dostlar, artıq saat 2-yə qalıb. İndi qayıdacam, gedim uşağı götürüm, futbol aparacam. Futbola qoymuşam, həvəsi var. Ona görə də istədim məşğul olsun futbolda. Hal-hazırda Ağşəhərdəyəm. Nə ətrafı göstərim sizə. Maşın saxlamışam burada. Ağşəhərdə gəlmişəm, dayanmışam. Sakitçilikdir. İndi burada çölcə yer tapdım. Çıxdım çöldə, biraz oturum. Dedim 5-10 dəqiqə. Biraz çölcəlikdə dincələk, sonra gedək uşağı götürək, aparaq futbola. Bu günlər demək işim necə oldu? Dostlar, sizə deyim, 3 nəfər belə apardım lev olaraq. 2-3 dənə də şirkət olaraq apardım. Bir dənəsində zakaz, demək ki, belə deyim, 91-11-də sifariş götürdüm. Banca gedirdi qardaş, işinlə əlaqəli. Onu apardım banca və sonra deyir ki, abratka məni geri qaytarasız. Mümkündür mü? Dedim, bəli olar. Elə 6 manatlıq zakaz idi, 6 manatda geri qaytardım.
Elə həmən ünvandan təzdən bir sifariş çıxdı, götdüm gəldim Ağ şəhərə. Belə deyim də, bu günləri Levi qıraqdan düşmə müştəri oldu. Ona görə bu günləri 32 manat işlədim. Amma kilometrajə baxmadım. Kilometraj bildiyim qədərinə o qədər də sürmədim. Yəni, kilometraj çox sürməmişəm, yanacaq da çox yandırmadım. Qıraq müştərilərin o olmağı üstünlük oldu. Ona görə yaxşı oldu. 32 manat 50 qəpik işlədim. 32 manat 50 qəpik işlədim. İndi artıq getmək vaxtıdır. Gedim. Belə düşünürəm ki, gün ərzində 2-3 dənə ayrı bir müştəri düşsə, iş daha yaxşı olar. Çox maraqlıdır, yenə deyirəm. Qıraq bir müştəri düşəndə, qiymət deyəndə qiymətə razı olur. Şirkətlər biraz qiyməti qaldırıb faizə endirsələr, çox gözəl olar. Bugün sırf taksi mövzusunu da çəkmədim. Sadəcə olaraq, gündəlik olaraq maraqlı bir video olsun deyə çəkdim. Belə dostlar, yavaş-yavaş tərpənim, gedim uşağı götürüm, buradan Sumqayıda qayıtmalıyam. 4-ün yarısı məşqidir. 4-ün yarısı məşqində olacaq, inşallah. Özünüzə yaxşı baxın dostlar, kanalımı izləməyə davam edin. Videomu bəyənib paylaşmağı unutmayın. Mənə dəstək olun, təşəkkürlər. Ha, bir də yadımdan çıxdı dostlar. Dedim, Instagram səhifəmə də abunə olun, takib edin. Nəsə tərpəniş olmadı. Instagram səhifəmdə də gözləyirəm sizi. İnşallah bu videomdan sonra yəqin ki, Instagram səhifəmə axın eləyəsiniz. Bir daha sağ olun, görüşərik dostlar.